Sürətli kimya kursumuza hoş geldiniz. Bugün haqqında danışmalı olduğumuz mövzu oksigendir. Oksigenlə tanış olmadan öncə oksigenin daxil olduğu 6-cı qrupun əsas yarım qrup elementləri ilə digər adı ilə halkogenlərlə qısa şəkildə tanış olaq. Məlumunuz olsun ki, 6-cı qrupun əsas yarım qrupunda oksigen, kükürt, selen, tellur, polonium və yeni kəşf olunmuş livermorium elementləri yerləşir. Burada oksigendən başqa digər elementlərə xarakterik olan bəzi xüsusiyyətlər var. Bunu və digər məsələləri aydınlaşdırmaq üçün qrup elementləri üçün ümumi olan bəzi xüsusiyyətləri bilmək lazımdır. İlk öncə bilməliyik ki, halkogen sözünün mənası filiz əmələ gətirən deməkdir. Bu qrupun elementləri ona görə halkogenlər adlandırılır ki, onlar təbiətdə əsasən filizlərin tərkibində tapılırlar. Yəni bu elementlərdən əmələ gələn duzlar və oksidlər həmçinin, sulfidlər də bu sıraya daxildir. Bugün metalların əsas təbii mənbələri olan filizlər şəklində təbiətdə çox geniş yayılmışlar. Oksigen müsbət 4 və müsbət 6 oksidləşmə dərəcələri göstərə bilmir. Bunu da bilmək lazımdır. Bu halogenlərdə olduğu kimi də yadınıza gəlirsə halogenlərdə də flor qrupun digər üzvlərindən fərqli olaraq valentli imkanını artıra bilmirdi. Burada da səbəb eynidir. Bu səbəbin detalları haqqında biz yenə də növbəti slaydlarda oksigen haqqında məlumat verəndə danışacaq. Və burada bilmək lazımdır ki, qrup üzrə sıra nömrələri artdıqca oksigensiz turşuların qüvvətliyi artır. Oksigensiz turşular hansıdır? İndi bunu biz burada göstərdik. Baxın, görürsünüzmü? Burada H2S, H2 selen və H2 tellur. Bu turşuların qüvvətliyi sıra nömrəsi artdıqca, yəni kükürt, selen, tellur istiqamətində artır. Və oksigenli turşuların qüvvətliyi isə azalır. Ən azından bilmək lazımdır ki, qüvvətli turşu olan sulfat turşusu, yəni H2SO4, yuxarı hissədə yerləşir. Və deməli, qüvvətli turşular qrupun yuxarı hissəsində olmalıdır. Bir də qeyd olunmalıdır ki, poloniumda artıq biz qeyri-metallığın metallığa keçməsi hadisəsini müşahidə edirik. Bilirsiniz, yəni qrup üzrə yuxarıdan aşağı gəldikcə elementlərin qeyri-metallıq xüsusiyyətləri, metallıq xüsusiyyətləri ilə əvəz olunur və burada polonium bu qaydadan istisna deyil, o artıq metal parlaqlığına və elektrik keçiriciliyinə də malik olur. Oksigenin kəşfindən danışaq. Oksigen elementini burada görürsünüz. Bizim dövrü sistem cədvəlimizdən götürülmüş bir fragmentdir bu. Gəlin onu da ilk öncə tanış olaq. Kimya formulu O-dur. Oksigenium elmi adıdır. Oksigen Azərbaycan dilindəki adıdır. Və sıra nömrəsi 8, nisbət atom kütləsi 15,999. Yəni biz bunu 16 götürürük, bilirsiniz. Elektronların təbəqələr üzrə paylanması 2,6 kimidir. Oksidləşmə dərəcələri isə mənfi 2, müsbət 2-dir. Bəli, müsbət 2 bəzi birləşmələrində oksigenin göstərə bildiyi oksidləşmə dərəcəsidir. Bu da belə deyək, orta məktəb kursunda öyrənilmir, lakin bu məlumat realdır və doğrudur. Burada davam edirik. Aşağıda qısa elektron formulunu görürük. 2S2, 2P4 şəkilində verilib. Burada başqa bir məlumat, bir də qeyri-metal olduğu da xananın küncündə qeyd olunub. Oksigenin kəşfinə gəldiyi zaman bu cənab Karl Wilhelm Scheele-ni yada salmaq lazımdır. 1772-ci ildə oksigeni məhz belə bir reaksiya ilə almışdır. Yəni kalium nitratı qızdıraraq kalium nitrit və oksigen almışdır. Hal-hazırda laboratoriyada oksigen alınma üsullarından biridir. Məhz Karl Wilhelm Scheele oksigeni bu üsulla alaraq ilk dəfə 1772-ci ildə kəşf etmişdir. İndi isə gəlin oksigenin atom quruluşu ilə tanış olaq və ilk öncə qeyd eləyək ki, oksigen atomu həyəcanlana bilmir. Bunu az öncə də qeyd eləmişdik və indi səbəblərlə başlayaq. Baxın, gördüyünüz kimi burada oksigenin elektron formulu verilib. Kvant xanalarına da artıq bölüşdürülüb elektronlar. Baxın, burada 2S2-dir. Burada 2 elektron olduğu üçün və 2P4-dür. Burada cəmi 4 elektron olduğu üçün. Fikir verirsinizsə, D yarım səviyyə yoxdur. Ola da bilməz, çünki ikinci səviyyənin D yarım səviyyəsi olmur. Və buna görə də burada bizim elektronları təkləmə imkanımız yoxdur. Və buna görə də oksigen öz valent imkanını artıra bilmir. Ümumi şəkildə oksigen atomu ilə bu şəkildə yaxından tanış ola bilərik. Burada görürsünüz, adını veriblər. Sonra burada bəzi məlumatlar var. Biz bunlardan danışdıq. Hansı ki, sıra nömrəsi D energetik səviyyələrinin sayıdır, neytronlarının sayıdır və digər məlumatlardır. Bizə burada maraqlı olan bu hissədir, yəni orbitallarıdır. Bu orbitallarda fikir verdiyiniz kimi oksigen atomu, yəni bu orbitallara sahibdir. Bütün mövcud orbitalları burada göstərilmişdir. Və burada orbitallarda
orbital tiplərinin kataloqları var. Hansı ki siz baxanda bilməlisiniz ki bu orbital hansı orbitaldır. Fikir verirsinizsə burada xaricdəki orbitallar P orbitaldır. Burada görünür. Və həmçinin burada daxildə S orbitalı var. Həmçinin 2S orbitalı da burada görünür. Bütün bunlar hamısı oksigen atomunun belə deyək, atom quruluşu ilə bağlı olan məlumatlardır. Növbəti olaraq oksigenin təbiətdə tapılmasından başlamaq istəyərdim. Oksigen ümumiyyətlə litosfer, hidrosfer, biosfer, atmosfer demək olar ki, yerin bütün sferalarında mövcuddur. Bunu bilirsiniz. Yəni, suyun ən azından hidrogen və oksigenlən ibarət olduğunu bilməlisiniz. Və biz başqa məqamlardan danışmaq istəyirik burada. Deməli, oksigen həmçinin, bilirsiniz ki, mineralların tərkibinə daxildir və burada biz minerallaşmanı, yəni oksigenin necə havadan mineralların tərkibinə keçməsini müşahidə edirik və burada isə biz oksigenin necə atmosferə qayıtmasını müşahidə edirik. Qeyd olunmalıdır ki, burada biz molekulyar oksigeni və oksigen atomunu ayırmamışıq. Məsələn, burada oksidləşmə və başqa proseslər zamanı oksigen, bilirsiniz ki, birləşmələrin tərkibinə daxil olur və burada da biosferdə də, bilirsiniz, fotosintez nəticəsində molekulyar oksigen ayrılır və atmosferə qarışır. Yəni, biz burada bütün bu proseslərə eyni anda bir yerdə baxırıq, bir yerdə nəzərdən keçiririk və bilməlisiniz ki, dəniz suyundan da, yəni dəniz və okeanlardan da böyük miqdarlarda oksigen atmosferə qarışır və bu da təbii ki, dənizdə olan canlıların, xüsusilə yosunların fəaliyyəti ilə bağlıdır. Oksigen təbiətdə tapılması haqqında düşünürəm ki, danışmaq bir qədər gülünc olur. Çünki hər birimiz həyat bilgisi kitablarından belə oksigenin təbiətdə hansı formalarda mövcud olduğunu bilməliyik. İndi isə gəlin daha ciddi işlərdən danışaq. Oksigenin alınmasında. Alınması dediyimiz zaman ilk öncə laboratoriyada alınmasını nəzərdən keçirək. Laboratoriyada alınmış sularından biri suyun elektrolizidir. Su sabit elektrik cərəyanının təsirinə məruz qaldığı zaman hidrogenə və oksigenə parçalanır və buradan da oksigen alınmış olur. Və ikinci üsulumuz kalium xloratın parçalanmasıdır. Mangan 4 oksid iştirakında kalium xlorid və oksigen əmələ gəlir. Növbəti reaksiyada kalium permanganat parçalanır. Kalium manganat, mangan 4 oksid və oksigen əmələ gəlir. Və kalium nitratın parçalanmasını gördük. Kalium nitrit və oksigen alınır. Hansı ki, Carl Wilhelm Scheele oksigeni məhz bu üsulla almışdı. Sonra hidrogen peroksid var. Mangan 4 oksid katalizatorunun iştirakı ilə parçalanır və nəticədə buradan su və oksigen əmələ gəlir. Baryum peroksid də həmçinin qızdırıldıqda parçalanır və baryum oksid və oksigeni əmələ gətirir. Civa oksidini də parçalayıb civa və oksigen almaq mümkündür. Ondan sonra peroksidlərə karbon qazı ilə təsir etmək də oksigenin alınmasının bir başqa üsuldur. Burada baryum peroksid görürük, yenə karbon qazı ilə təsir olunur və duz əmələ gəlir, yəni baryum karbonat bizim misalımızda və oksigen əmələ gəlir. Sənayedə isə bilmək lazımdır ki, oksigeni havanın fraksiyal distiləsindən və suyun elektrolizindən alırlar. Bu reaksiyalardan birini burada görürsünüz. Suyun elektrolizi burada verilmişdir. Bir də havanın fraksiyal distiləsi var. Havanın fraksiyal distiləsi nədir? Hava götürülür, soyudulur. Daha doğrusu, öncə sıxılır, sıxılma zamanı sahib olduğu enerjini kənara verir və ondan sonra hava genişlənməyə qoyulur və bu zaman hava ətrafdakı enerjini udur. Bu şəkildə yəni, hava soyumağa başlayır və hava soyuduğu zaman buradan qazlar müxtəlif temperaturlarda maya halına keçirlər, bunu bilirsiniz və buradan da oksigeni havanın digər tərkib hissələrindən, xüsusilə də azotdan ayırıb götürürlər və bu prosesə məruz qoyulmadan öncə hava həmçinin nəmişlikdən və həmçinin tozdan və başqa hissəciklərdən də mütləq təmizlənməlidir, bunu da bilək. Növbəti olaraq oksigenin allotropik şəkildəyişmələrindən danışmaq lazımdır. Oksigenin iki mühüm allotropik şəkildəyişməsi, bilirsiniz yəni bunları hamımıza tanışdı. Biri oksigendir, bir digəri isə azondur. Oksigenə O2 formulu ilə göstəririk və dioksigen kimi də adlandırılır. Ozon isə O3 formulu ilə göstərilir və trioksigen deyə də adlandırılır. Burada formullar verilmişdir, bunları görə bilirsiniz. Burada fikir verməyinizi istədiyim bir məsələ var ki, oksigenin burada deməli ozon molekulundakı formuluna fikir verin. Burada bucaq quruluşludur. Oksigen O2-də isə xətti quruluşludur. Bundan başqa bilmək lazımdır ki, oksigen ozona nisbətən kimyəvi cəhətdən passivdir. Ozon oksigendən çox-çox aktivdir və ona görə də indi biz kimyəvi xassələrindən danışanda görəcəksiniz ki, adi şəraitdə oksigenin alovlandıra bilmədiyi bir çox maddəni ozon alovlandıra bilir. Bu xüsusiyyətindən istifadə edib ozonu dezinfeksiya edici kimi tətbiq edirlər. Oksigendən isə bu məqsədlə istifadə oluna bilmir. Ozon atmosferin yuxarı qatlarında bilirsiniz 15 km
yüksəklikdən tutmuş 35 kilometr hündürlüyə qədər bir təbəqə əmələ gətirir. Buna ozon təbəqəsi deyilir. Oradakı ozona biz yaxşı ozon, ingilisində good ozon deyirik və ondan aşağı təbəqədə mövcud olan ozona isə bad ozon, yəni pis ozon deyirik. Çünki ozon havada zəhərli təsir göstərir. Yəni min həcmdə bir həcm artıq öz zəhərli təsirini göstərməyə başlayır və buna görə də atmosferin aşağı qatlarında ozonun mövcudluğu yol verilməzdi. Bəs soruşa bilərsiniz ki, aşağı qatlarda ozon necə formalaşır? Müxtəlif səbəbləri var və əsas səbəblərin başında ildırım çaxması və bir də insan fəaliyyəti durur və bu da təbii ki, sonralar gələcəkdə ağciyər xəstəliklərinin əmələ gəlməsinə səbəb olur. Ona görə də ozon yuxarıda, yəni atmosferin üst qatlarında faydalıdır, amma atmosferin aşağı qatlarında, yəni troposferdə bizim yaşadığımız hissədə heç də faydalı deyil. Növbəti olaraq fiziki xassələrindən danışmaq istəyərdi oksigenin. Oksigen bilirsiniz ki, rəngsiz, deyilsiz, dadsızdır, havadan da ağır qazdır. Ona görə də yer atmosferində oksigen əsasən troposferdə sıxılaşmışdır. Bilirsiniz, yuxarı qatlara çıxdıqca artıq oksigen azalması baş verir. Bunu da bilirsiniz. Ona görə yüksəkdən uçan təyyarələrdə həmçinin dağlara dırmaşan alpinistlər müəyyən məqamlar üçün özləriylə oksigen götürməyə, oksigen balonları daşımağa məcbur olurlar. Bu gördüyünüz kimi maya oksigendir. Burada qaz halında formasında görə bilirsiniz. Və burada isə biz oksigenin maqnit tərəfindən, yəni söhbət maya oksigenindən gedir təbii ki, necə cəzb olunduğunu gördük. Bəli, oksigen maqnit tərəfindən cəzb olunur maya formasında. Bu niyə belədir? Çünki oksigen paramaqnitdir və bunun video çaxları da var. Əgər maraqlansanız, paramaqnit oksigen yazıb həmin video çaxları izləyə bilərsiniz. Kanalımızda da həmin video çaxlardan var. Oradan da daxil olub onlara baxa bilərsiniz. Biz isə dərsimizlə davam eləyək, vaxt itirmədən. Kimyəvi xassələrindən gəlin danışaq. İlk öncə burada bəzi reaksiyalar var, bunları bilək. Hidrogeni, kalsiyumu, alüminiumu oksigen oksidləşdirdi. Gördüyünüz münasib məhsullar əmələ gəldi. Və metallardan dəmir oksigenlə reaksiyaya girdi. Dəmir yanığı dediyimiz oksidi əmələ gətirdi. Həmçinin karbon oksigenlə reaksiyaya girir, CO2 əmələ gətirir. Fosfor oksigenlə reaksiyaya girir. P2O5 oksigen çox olan mühitdə, P2O3 isə oksigen az olan mühitdə əmələ gəlir. Bunu bilmək lazımdır. Azotun oksigenlə birbaşa reaksiyası çox yüksək temperaturda gedir və buradan NO alınır. Bunu da bilirik. Kükürtlə oksigen reaksiyasından SO2 alınır və litiumun oksigenlə reaksiyasından litium oksid, natriumun oksigenlə reaksiyasından peroksid, kaliumun oksigenlə reaksiyasından isə kalium superoksid əmələ gəlir. Və burada bilinməli olan nədir? Bu qrup üzrə litium, natrium və kalium bir-birinin altında yerləşirlər. Bunu bilməlisiniz. Birinci qrupun əsas yarım qrup elementləridir bunlar. Və bilmək lazımdır ki, gördüyünüz kimi qrupun üst tərəfindəki oksid əmələ gətirir. Nisbətən aşağı gəldikcə oksid peroksidə, aşağı gəldikcə isə peroksid superoksidə keçir. Bunu da yadda saxlamaq lazımdır. Mürəkkəb maddələrlə oksigenin qarşılıqlı təsirindən hidrogen sulfid oksigenlə reaksiyaya girir və SO2 su əmələ gəlməklə hidrogen sulfid oksigen mühitində yanır və metanın yanması təbii ki, bunu hamımız bilirsiniz. Evlərimizdə mavi yanacaq dediyimiz təbii qazın yanma prosesidir və əhəng suyuna karbon qazı ilə təsir etmək bu niyə bura bu reaksiya salınıb mən bunu başa düşmədim? Çünki bunun oksigenə bir əlaqəsi yoxdur. Ola bilsin ki, burada bir yanlışlıq gedib. Amma bu reaksiyada faydalı bir reaksiyadır. Bunu da bilməyiniz yaxşı olar. Və bu reaksiyalar vacibdir. Burada birinci bizim reaksiyamız var idi. Kükürtlə oksigen qarşılıqlı təsirdə olub SO2 əmələ gətirmişdi. İndi isə SO2 oksigenlə reaksiyaya girir. Vanadium 5 oksid katalizatorun iştirakı ilə SO3 əmələ gəlir. Və bu, bildiyiniz kimi, sulfat turşusunun alınmasının artıq ikinci mərhələsidir. Bundan sonra biz sulfat turşusu alacaq. Bundan sonraki mövzumuzda yeri gəlmişkən kükürtdür. O da bu haqda danışıb məlumat verəcək. Və burada bilməlisiniz ki, buradan da yenə azot istəgəl oksigen alınmışdı NO. NO da oksigenlə reaksiyaya girdi. Burada NO2 əmələ gəldi. Bu da artıq nitrat turşusunun alınmasına doğru gedirik biz. Və burada CO, karbon monoksid, oksigenlə reaksiyaya girir, CO2 əmələ gətirir. Xeyr, buradan biz karbonat turşusu almağa çalışmırıq, çünki karbonat turşusunun elə bir tətbiqi mövcud deyil. Növbəti olaraq sink sulfid var, oksigenlə reaksiyaya girir, sink oksid, bir də SO2 əmələ gətirir. Bu da sink sulfidin yanmasıdır. Bu bizə vacib olan bir reaksiyadır. Niyə? Çünki buradan biz yenə də SO2 alırıq. SO2 sulfat turşusu istehsalına sərf oluna bilir və sink oksiddən isə sonralar biz sink ala bilərik. Bunlar da gələcək mövzularımızın bir növ girişləri olsun.
Ve mis sulfit eyni şekilde buradan da mis oksit ve mis oksitten de sonra biz mis alabileceğiz. SO2'de qeyd etdiyimiz kimi sulfat turşu istehsalına sərf olunacaq. Ve oksigenin kimyəvi xassələri hakkında bilinmeli olan vacib məqamlar. Bilməlisiniz ki, oksigen halogenlerle, kripton, ksenon, radonla, qızılla ve gümüşle birbaşa qarşıqlı təsirde olmur. Birləşmələri mövcuddur, lakin siz onların birbaşa qarşıqlı təsirini görə bilmirsiniz. Bir də qeyd olunmalıdır ki, oksigen, helium, neon, argon ile ümumiyyətlə qarşıqlı təsirdə olmur. Yəni, belə deyək, yuxarıdakilərlə dolayı yolundan da olsa birləşmə almaq mümkündür. Amma aşağıdakilərlə ümumiyyətlə oksigenin birləşməsini almaq mümkün deyil. Bir də yanıcı və partlayıcı maddələri bir-birindən fərqləndirmək lazımdır. Burada bilinməli olan nədir? Yanıcı maddə odur ki, yanıcı maddənin tərkibində oksigen olmur. Lakin o, oksigen mühitində çox yaxşı yanır, yəni oksidləşir. Belə maddələrə yanıcı maddələr deyilir. Yanıcı maddələr oksigen olmayan mühitdə təhlükəsizdirlər. Partlayıcı maddələrin yanıcı maddələrdən fərqi odur ki, onlar yanmaq üçün oksigeni içində daşıyır. Yəni molekul strukturunda o qədər oksigen olur ki, həmin oksigen molekulun digər elementlərini oksidləşdirməyə kifayət edir və belə maddələrə partlayıcı maddələr deyilir. Partlayıcı maddələr yanıcı maddələrdən fərqli olaraq oksigen ehtiyacı duymadan yanırlar, yəni bir növ partlayırlar. Bu da onların bir fərqidir. Və biz keçdikcə, məsələn biz öyrəndikcə sizə deyəcək ki, hansı maddə yanıcıdır, hansı partlayıcıdır. Xüsusilə partlayıcı maddələr üzvi kimyada daha çoxdur. Biz orada onları nəzərdən keçirəcəyik. Və bir də bilməlisiniz ki, yanma, paslanma, çürümə və tənəffüs proseslərinin hamısının ümumi bir adı var. Oksidləşmədir. Yəni oksidləşmə dediyimiz zaman biz bu adın içərisində bunların hamısını birlikdə başa düşürük. Bu da maraqlı bir məlumatdır. Növbəti olaraq oksigen dövranından gəlin danışaq. Bu oksigen dövranı təbiətdəki oksigen dövranı deyil, təbii ki. Bugün insan əlində olan oksigenin dövranıdır və bugün bu bir qədər marketing baxımından oksigenə yanaşmadır, amma düşünürəm ki, faydalı bir yanaşma olub. Burada fikir verirsinizsə, illik 2019-cu ilə olan məlumatdır. İllik oksigen dövriyyəsinin xərci 48 milyard ABŞ dollarıdır. Bu bizə o qədər də faydalı bir məlumat deyil, amma bu faydalı bir məlumatdır. Fikir verin, illik 2029-cu ilə qədər bunun 6% artması gözlənilir və bu da o deməkdir ki, oksigenə olan tələb də dolayısıyla 6% yaxın bir artım göstərəcək. Oksigen daha çox mayeləşdirilmiş formada, yəni balonlar şəklində və bu şəkildə balonlar şəklində istifadə olunur. Harada istifadə olunur? Ən çox oksigeni tələb eləyir metal əritmə və metallurgiya. Bu sənaye oksigeni çox böyük miqdarlarda tələb eləyir. Bundan sonra yanacaq kimi, raket yanacaq kimi istifadə olunur. Tibbdə geniş tətbiqi var və s. bu kimi tətbiqlər var. Amma yenə deyirik, tətbiq sahələrinin başını çəkən yenə də metallurgiyadır. Bilməlisiniz ki, oksigenin əsas tədarükçüsü Şərqi Asiyadır. Şərqi Asiya yəni dediyimiz Çin. Bu hissə görürsünüz bunu. Bir də alınması da yenə də dəyişməz olaraq havanın soyudulması və havadan oksigenin mayeləşdirilərək ayrılmasıdır. Bu da oksigenin bizim az öncə öyrəndiyimiz alınma üsuludur. Az öncə biz ozon haqqında məlumat vermişdik. İndi isə ozon haqqında daha biraz ətraflı danışmaq lazımdır. Burada görürsünüz ozonu. Bu formula bir qədər fikir verməməyinizi istəyirəm. Bu formulda müəyyən bir yanlışlıq var. Xətlərin biri 40-40 olmalıdır, biri düz olmalıdır. Bilməlisiniz bunu. O3 ozondur. Bilirsiniz burada 3 kürə var. 3-ü də oksigen atomlarını təmsil edir. Alınma üsulları oksigeni elektrik cərəyanının təsirinə və ya belə deyək, ultrabənövşəri şüaların təsirinə məruz qoyduğumuz zaman oksigen çevrilir ozona. Lakin bu ozon o qədər də davamlı birləşmə deyil. Yəni alındığı andan etibarən təkrar oksigenə çevrilməyə başlayır. Laboratoriyada alınması baryum peroksidə qatı sulfat turşusundan təsir olunur və baryum sulfat su və ozon əmələ gəlir. Bu da ozonun laboratoriyada alınma üsuludur. Az öncə qeyd etdik, dedik ki, adi şəraitdə oksigen oksidləşdirə bilmədiyi bir çox maddələri ozon oksidləşdirə bilir. Məsələn, gümüş ozonu təsirindən oksidləşmişdir. Bunu da görürsünüz. Və bu reaksiya həm də ozonun təyini reaksiyasıdır. Bu yadda qalmalıdır. Burada fikir verin, kalium yodid məhluluna, ozonla və də məhluluna deyəndə su artıq burada sayılır. Ozonla təsir olunur kalium yodid məhluluna və bu zaman yod əmələ gəlir. Yəni, rəngsiz məhlul yodun məxsusi rənginə, yəni bənövşəyi rəngə boyanır və bununla da məlum olur ki, bəs məhluldan keçən qaz
ozonuymuş. Ve burada kalium hidroksit əmələ gəlir, bir de oksigen əmələ gəlir. Bunları da qeyd etdik. Ve bugünkü video çarxımız da burada bitdi. Diqqətiniz üçün teşekkür ederim. Növbəti video çarxlarda görüşürüz.